Ötən ilin iyulunda Sabunçu rayonunda yeni doğulmuş körpəsini zibil qutusuna atan qadına hökm oxunub. 1992-ci il təvəllüdlü Səbinə Qasımova Cinayət Məcəlləsinin 143-cü təhlükədə qoyma maddəsi ilə təqsirləndirilib. Sabunçu rayon məhkəməsində keçirilən prosesdə Səbinə Qasımova uşağı qeyri-rəsmi nigahda olduğu şəxsdən dünyaya gətirdiyini, sənədi olmadığı üçün onu uşaq evinə verə bilmədiyini deyib. 4 il olar həyat yoldaşımdan boşanmışam. Qeyri-rəsmi ər-arvad münasibətində olduğum Xəyal adlı şəxsdən hamilə qalmışdım. Xəyal uşağı dünyaya gətirməyimə razı olmadı. Maddi imkanım olmadığı üçün vaxtında tibbi müdaxilə ilə hamiləliyi sonlandıra bilmədim. Qadın məsləhətxanasında həkim hamiləliyin müddətinə görə sonlandırılmanın mümkünsüz olduğunu dedi. 15 iyulda Sabunçu xəstəxanasının doğum şöbəsində qız uşağı dünyaya gətirdim. İmkanım zəif olduğu və ailə üzvləri tərəfindən həmin uşaq qəbul edilməyəcəyi üçün öncə uşaq evinə müraciət etdim. Şəxsiyyət vəsiqəm olmadığı üçün uşaq evinin rəhbərliyi tərəfindən müraciətimə imtina cavabı verildi. 17 iyul 2023-cü il tarixdə saat 14 radələrində Sabunçudakı həmin əraziyə gedərək bir qədər gəzişdim. Sonra uşağı hazırladığım uşaq yeməyini və bezlərini məişət tullantılarının atılması üçün nəzərdə tutulmuş dəmir materiallardan olan qutunun içərisinə qoyaraq bir qədər kənarda dayanıb uşağın götürülməsini gözlədim. Bir müddət sonra əvvəllər tanımadığım bir nəfərin oradan keçərkən uşağı görüb götürdüyünü müşahidə etdim. Həmin şəxs ətrafa nəzər yetirəndə məni gördü. Dərhal oradan uzaqlaşaraq yaşadığım evə getdim. Sabunçu rayon məhkəməsinin hökmü ilə 32 yaşlı qadına 1 il islah işləri cəzası verilib. Qeyd edək ki, hadisədən bir neçə saat sonra Səbinə Qasımova müəyyən edilərək saxlanılmış. Barəsində cinayət işi açılmış və 2 gün sonra isə məhkəmənin qərarı ilə polisin nəzarət altına verilməklə sərbəst buraxılmışdı. Uşağı isə körpələr evinə yerləşdirilib.